Salam əziz dördüncülər, hörmətli valideynlər. 4-cü sinif Namazov qiymətləndirmə testləri hesabından izahlarımıza davam edirik. Mövzumuz dörd rəqəmli ədədin bir rəqəmli ədədə vurulması e, mözusuna aidd. 28-ci səhifədə olan test 2 ilə davam etmiş olacaq. Bildirirəm ki, e, bu izahların davamının gəlməsi üçün sizin Mənim videolarımı bəyənməyiniz və ətrafınızdakılarla paylaşmağınız çox vacibdir. Buna görə hər birinizə xüsusi olaraq təşəkkürümü bildirirəm. Bir məlumatı da nəzərinizə çatdırım ki, 4-cü siniflər üçün onlayn hazırlıq qruplarımız mövcuddur. Əgər ki qoşulmaq istəsəniz, aşağıda qeyd olunmuş nömrə ilə əlaqə saxlaya bilərsiniz. İndi keçək ə, testin izahına, daha doğrusu tapşırıqlara. Yazır ki, abaqda təsvir edilmiş ədədlə 6-nın hasilini tapın. İlk öncə abaqda təsvir olunmuş ədədi tapmalıyıq ki, baxırıq ki, minliklərin sayı 1 2 3 4 5-dir. Minliklərin sayı 5-dir, yüzlüklərin sayı 2-dir, onluqların sayı 0-dır, təkliklərin sayı da 4-ə bərabər 2 3 4-dür. Bu ədədi 6-ya vurmuş olarıq. 5204 ədədi eləyir və 5200 5204-ü alt alta nəyin edirik? 6-ya vurmuş oluruq. Təhlikdən başlayırıq. Altda 4-ün 24-ü yazırıq. 1 yadda 2 yadda. Altda 0-dan 0, o da 2, 2 yazmışlar. Altda belə 212. 2 yazırıq. 1 yadda, altda 5-in 30-u ola bilər, 31. 31224. 31224 B variantında verilmişdir. İçə baxırıq, 2-dənə yazır. Yazır ki, a + 31 = 40 olarsa, 13285 - 1214 * a ifadəsinin qiymətini tapın. İlk öncə a-nın qiymətini tapmalıyıq. a buradan məhzul toplanandır. Məhzul toplananı tapmaq üçün cəmdən məlum toplananı çıxırıq. Yəni 40-dan 31-i çıxarırıq. a-nın qiymətinin nəyə bərabər olduğunu taparıq. Taparıq ki, 9-dur. a 9-dur. Ondan sonra da ifadənin qiymətini tapmaq üçün yerinə yazmış oluruq yazırıq 13285 - 1214 vurulsun 9. Bilirik ki, əvvəlcə vurma əməli yerinə yetirilir və bərabərlikdən sonra vurmaya qədər nə varsa, olduğu kimi bərabərliyin sağına keçirilmiş olacaq. Yəni ki, yazırıq 13285 vurulsun. Əlbəttə, burada yerləşməyəcək deyə düşürdük aşağıyı aşağıdan davam etmiş olarıq. İndi nəyidir? 1214-ü vurarıq 9-a. 14-ü ilk öncə mən 9-a vurmuş oluram. Bax burda diqqətli olan şifahi hesablama zamanı bəzən bu sizə köməklik etmiş olacaq. Əgər ki vurmanı biraz yaxşı bilirsinizsə. 14-ü vururam 9-a, ələcək 126. İki rəqəmli vurmuşamsa, mən iki rəqəm, son ikilə rəqə, 26-nı yazıram. O yüzlük nə oldu? Yəni o 1 qaldı. 26-nı yazdım. Daha sonra 9-u vururam 12-ə 108 edir. O da 1 109. 100 yerləşmədi axı burda. Bir dəqiqə. Eee. Saçın biraz sağa. Burda yazırıq 109. Deməli oldu neçə 1926. Və çıxmadır burda vurma yazmışam. <coughs> tamam. Yazırıq ki 13285-dən çıxarıq 10926-nı. İlk öncə 85-dən 26-nı çıxmış olaraq. Neçə qalacaq? 2 rəqəm. 85-dən 26 çıxanda eləyir 59. 5970 olur. Bura yazıram 59-u. Yazdım. Daha sonra 2-dən 9 çıxa bilmirəm. Ne edirəm? 13-dən 1-ni alıram. 12-dən 9 çıxacam, qalacaq 3 buradan isə qaldı 12. 12-dən də onu çıxanda 2 qalmış olur. Oldu nəticə 2359 cavabın almış olduq ki, doğru cavab 2000 e, haranı yazırdıx? Hə, yuxarı baxırdıq. 2359 A variantında verilmişdir. Bir anlıq üçüncü tapşırığa vaxtım. Buranın siləc, növbəti tapşırığa və ya da yuxarı qaldıram. Yazır ki, üçbucaq bərabərdir 3206 vurulsun 3 və kvadrat kiçikdir üçbucaq üstəgəl 1055 olarsa kvadratın yerinə yazılacaq ən böyük ədədi tapın. Bildirəm ki kvadratın yerinə yazılacaq ən böyük ədəd üçbucaqla 1055-in cəmindən 1 vahid kiçikdir. Ona görə də mən üçbucağı tapsam, üstünə 1055-i gəlsin. Bundan da 1 vahid, yəni vahid çıxsam kvadratın yerinə yazılacaq ən böyük ədədi tapmış olaram. Bunun üçün İlk öncə 3 buzağın nəyə bərabər olduğunu tapmalıyam. Yazıb ki 3 buzaq bərabərdir 3206 vurulsun 3. 3206-nı mən 3-ə vurmuş ola. 206-nı 3-ə vursam, yəni 3 buzağın qiyməti burda yazam. 206-nı 3-ə vurmuş olsam eləcək 618. 618. 3-ü də 3-ə vuranda 970 oldu. Oldu nəcisə 961870 olacaq. Daha sonra 3 buzanın qiyməti ilə 1055-i toplamış oluram, yazıram 1055. 55 ilə 18-in cəmi eləcək 73, 73. 6 96 ilə də onun cəmi eləcək nə isə 100 670 oldu. Oldu nə isə 10673. 10673-dən çıxsan 1-i, olacaq nə isə 10672. Doğru cavaba baxırıq ki harda var C variantında. Çətirinci növbəti tapşırıq 4-ə. 4-də nə yazır? Yazır ki, hovuza 2 nasos qoşulmuşdur. 1-ci nasosla hovuza saatda 2360 litr su vurulur. 2-ci nasosla isə hovuzdan 350 litr su boşaldıldı. Nasoslar eyni zamanda işləsələr 7 saatdan sonra boş hovuzda neçə litr su olar? Hovuz boşdur. Bu hovuza Yuxarıdan bir dənə boru qoşulub, yəni e, nasos qoşulub. Bu bura hər e, saatda 2360 litr su doldurur. Digəri də aşağı bərkidilib, burdan axıdır aşağı, yəni boşaldır. Bu da neçədir? 350 litr boşaltmış olur. Əlbəttə ki, 7 saatda olursa, mən bilməliyəm ki, 1 saatda bunun içində nə qədər su qalacaq. Bunun içində qalan suyu tapmaq üçün eləyirəm, ilk öncə 2360-dan çıxıram 350-ni. Daha sonra bu 1 saatda qalan suyunun eləyirəm, vururam 7-yə. Bir ifadə yazdım, ayrı-ayrılıqda hesablaya bilərsiniz. Yəni ki, ilk öncə 2360-dan 350-ni çıxıram, 360-dan 350-ni çıxsam qalacaq 10 qalmış olur. Bununla 2000 10.70 oldu, yəni 2000-in yanına yazdıq. Və bunu vururam neçəyə? 7-yə vurmuş olaram ki, onu vuranda 70 əyrəmiş olacaq, 20-ni də vuranda 140 edəcək. Oldu neçə? 14070 litr olmuş oldu ki, baxırıq, hansı cavabı var? D variantında verilmişdir. Keçirik növbəti tapşırığa görəş, növbəti tapşırıqda nə yazır? Biraz aşağı düşək. Beşdə yazır ki 8 vurulsun 2156 hasili hansı yuvarlaq ədədə daha yaxındır? İlk öncə mən bu hasili tapmalıyam, sonra hansına yaxın olduğunu, yəni bilirəm ki, bunları nəyiniblər? minlişəyə qədər yuvarlaqlaşdırıblar, biz də minliyə qədər yuvarlaqlaşdırmış olar. 8 8i vursam 2156-ya, ilk öncə yazaq burda alt-altı. 2156 vurulsun 8. 8i 6ya vurmuş olsam yəni 48. 8 yazıram, 4 yatdı. 8i 5ə vururam, 40 o da 4 44. 4 yazıram, 4 yatdı. 8i 1ə vururam, 8 o da 4 12, 2 yazıram. 1 yatdı. 8i 2ə vururam, 16 o da 1 17. Deməli bunu minliyə qədər yuvarlaqlaşdırmış olsa olacaq 17070 olur ki, B variantında var. Növbəti tapşırıq 6-ya baxırıq. Yazır hansı ədədi 4-ə Dörd vursaq alınan hasil 8600 e, alınan hasil 8600-dən böyük, 9000-dən isə kiçikdir. 4-ü e, hansı ədədə vursaq alınan hasil e, 8600-dən böyük, 9000-dən kiçikdir. Aşağıda görürsüzmü? Hansı ədədə vursaq bunu bizdən istəyir? Mən bunu şifai tapmaq üçün nəyi bilməliyəm? İçəncə 8600 olması üçün, yəni son 2 rəqəmi qoyuram qorağa, 86-nı götürürəm. 86-nı 4-ə təxmini böldükdə 20-dən böyük olmuş olacaq. Yəni 22 və ya da 86-dan böyük əlbəttə olmalı. 88 götürəm, 22 olacaq. Bu o deməkdir ki bu ədəd 22-dən böyük olarsa, artıq yəni bu 9000-i keçə bilər. Yəni ilk iki rəqəmi 22-dən böyük. Ona görə də ilk öncə 21 olanlara baxıram və 21 ə, əvvəli 21, sonrası isə əlbəttə 21-dən sonra yəni 5-i keçmiş olmalıdır. Yarısını keçmiş olmalıdır. Biraz buna diqqət edək. Bu da oldu 2163. Yəni mənim fikrimə görə 216380, yəni iç baxışda mən bunu elə tapmış olaram. Yəni A variantı doğru cavab ola bilər. Amma görək, e, doğurdan da belə demək, yəni e, yəni bunu bir yoxlayaq sonra e, tam olaraq qərarımızı vermiş olarıq. Buna görə də 2 e, 2120 deyirəm. 2163-ü vurarıq 4-ə. 63-ü vursam 4-ə eliyəcək 200, yəni 652. E, 52-ni yazdım bura. Bu 2 qaldı yadda. Sonra 21-i vururam 4-ə. Beləcə 84 etmiş oldu. O da 2 86. 86. Normalda nədir? Qiymət oldu 8652. 8652 də 8 600-dən 9000 arasında yerləşir. Yəni 8600-dən böyük, 9000-dən kiçikdir. Doğru cavab A variantıdır. Digərlərini yoxlasaq, bax bu kiçik olacaq. Bu ikisi isə 9000-dən böyük olmuş olacaq. İstəyinlə məsələn birin e, məsələn də C-ni baxaq. 67-ni vururam e, neçəyə e, vururam 4-ə. 67-ni e, kiçikdir. Hansı deyir? 4-ə vursaq alınan hasil 8600-dən böyük, 9000-dən isə kiçik olacaq. Tamam. 22-ni vur e, 67-ni vursam 4-ə eləyəcək. E, Demə 28 o da 240, 100 26870 olacaq. 68-i yazıram, 2 yadda qalacaq. 22-ni vursam necə 88. O da 2 90. Oldu 9068. Bu da ə, əlbəttə yenə də eyni qaydadadır. Bu da 9000-dən böyük olacaq. 55-i vurmuş olsa necəcək? 200 ə, 220 70 olur. 220 20-ni yazıram, 2 yadda. 22-ni vuranda 80, o da ə, 88, o da 2. 90.70 olacaq. Bu da, da oldu 9020. Yəni ki, bu ikisi də görürsüz ki, yəni 9000-dən böyükdür. Bu da kiçik olmuş olacaq. Bunu da siz yoxlayarsınız əgər inamınız yoxdursa. Diqqətli olaq, yəni necə daha test tapmanın qaydalarını mən sizə sadəcə demək istədim. Daha ətraflı, daha gözəl şəkildə Hazırlıqlar keçmək istəyisinizsə, 4-cü sinifi ən mükəmməl şəkildə bitirmək istəyisinizsə, riyaziyyatdan heç bir çətinliyiniz olmasın istəyisinizsə, o zaman aşağıda qeyd olunmuş nömrə ilə əlaqə saxlaya bilərsiniz. 7-yə baxırıq. 7-də yazır ki, mağazaya 8550 dəftər gətirdilər. 1-ci gün 1025, 2-ci gün isə bundan 2 dəfə çox dəftər Ə ikinci gün isə bundan 2 dəfə çox dəftər satıldı. Mağazada neçə dəftər qaldı? Qalan dəftəri bizdən istəyirəm. Mən qalan dəftəri bilmək üçün satılan dəftəri bilməliyəm və ümmi dəftər sayından satılan dəftər sayını çıxmalıyəm. Bilirəm ki, 2 gündə dəftər satılıb. 1-ci gündə bilirəm 1025 dəftər satılıb. 2-ci gündə isə bundan 2 dəfə çox, yəni 1025-i vurmalıyam 2-yə. Bu da oldu neçə? 205070 oldu. İki günə satılan dəftər sayını tapmaq üçün isə bunları toplayaram. 1025 ilə 2050-ni toplasam alacaq 3075. 3075 dəftər satılıb. Nə qədəri qalıb? Bunu tapmaq üçün isə 8550-dən çıxaram 3075-i. Əlbəttə ki, 0-dan 5 çıxmaq olmaz. 10-dan 5 çıxaram 5. Burada 4 qaldı, 14-dən 7, burada qaldı 4, burada qaldı 5. 5475 5475 D variantında gördüm. Davam edirik. Növbəti tapşırıqla, növbəti tapşırıq. 8 artıq açıq tiplədir, 3 dənəsi. Nə yazır? Yazır ki, K bərabərdir 15020 - 6 * a. A-nın qiyməti bir dəfə 1995, digərində isə 2148 olarsa K-nın ala biləcəyi qiymətlər cəmini tapın. O zaman K-nın birinci qiymətini tapmaq üçün A-nın yerinə 1995 yazarıq və bir ifadə qururuq: 15020 - 6 * 1995. Bərabərdir. Burdan da yazırıq, olduğu kimi birinci tərəf vurmanı birinci yerinə yetirdiyimizə görə 15020 olduğu kimi qala çıxılsın. 6-nı 1995-ə vursam, üstünə 5 gəlsəydi məsəlində normalda Bolacaqdı neçə? 2000 olardı. Yəni 2000-ə vurub sonra da bundan 2000-dən beşi çıxmış oluruq. 2000-ə vursam 12000 eliyəcək. Bundan da 5-ə vursaq 30 eliyir. 12000-dən 30 çıxsam eliyəcək 1197070 11 olacaq. Deməli 6-nı 1995-ə vurdum 11977 və nə edirəm burdan çıxıram. 20-dən çıxmaq olmur. Nə edirəm? 1 onluğu verirəm. Ee, daha doğrusu 1020-dən çıxmış olaram. 70-i burada qalacaq 50. 050 qalmış oldu. Daha sonra burada 15-dən vermişdim, 14 qalmışdı. 14-dən də 11-i çıxsam qalacaq neçə? 3 qalmış oldu. 3050 cavabını aldıq. Bu oldu K-nın iki qiyməti, yəni iki qiymət var. İkincisini tapmaq üçün yəqin ki, e, diqqətli olarsınız, hesablamada düz getməyə bilərəm. Görünür harda bəlkə səfim var, hardasa sifahi hesablayıram, bəlkə də yanlış hesablaya bilərəm. Daha sonra yenə yəni, eyni ifadəni yazırıq, bu dəfə rəngini dəyişək. Yazırıq 15020 - 6 vur olsun. Bu dəfə k-nın yerinə 2148 yazaram. 2148 yazmış olaram. Bərabərdir. Yazıram. 15020 - 6 = 2148. 148-ə 150-yə vursam eləyəc 900, 212 çıxsam eləyəc neçə? 888, 880, 870 oldu. Bunu bucür yazdım. Sizə sayəsiz. Sonra 2-yə vuraram 2000-ni, bu da 12000 elədi. Burda yazıram 12. Yəni 2-yə vurdum 12. 12888 cavabını almış oldum. Bunları indi bir-birindən çıxmış olaram. Yenidən 1020-dən çıxıram 888-i. Burda qaldı 112, o da 20, yəni necə 132. 132 cavabını yazdıq bura 132. 14 burda 12 burda qalmışdı. 14 qalmışdı. 14-dən də çıxdı, qaldı 2. Oldu necə 2132. Allah, şifai hesablayıram. Diqqətli olarsınız. Necə elədim? Bir daha deyirəm. 15-dən 1-in verdim. Burda 0.20-dən, elə ki, təhli sinifini bir-birindən çıxıramda 0.20-dir. Bir dənə də minlik verdim. 1020 oldu. 1020-dən 888 çıxdım. Birirəm ki, 100 orda, o da 12, o da 20, elədi 132. Və 14 qalmışdı. 14-dən də 12-ni çıxdım. Biraz şifai hesablamı apardıq. Bizə nəyi istirdi? Bizdən nəyi istirdi? ə e, k-nın ala biləcəyi qiymətlər cəmini istəyirdi. Biz də k-nın ala biləcəyi qiymətləri tapdıq 3050 ilə 2132-ni. 50 ilə 132 yerəcək 80 182. E, o da 5182 cavabını aldıq ki, yəqin ki, doğru almışıq. Burada yazaq e, 5182 yazmış olduq. Digərinə baxırıq, 9-a baxırıq görə 9 nə istəyir bizdən? yazır ki 1345 vurulsun 6 kiçikdir a üstəgəl 1889 müqayisəsində a-nın yerinə yazılacaq ən kiçik ədədi tapın. Bilirik ki a-nın 1889-la olan ən kiçik qiyməti belə burdakı hasildən 1 vahid böyükdür. Ona görə də mən bu hasili tapsam üstünə 1 gəlsəm a ilə 1889-un cəminə bərabər etmiş olaram. Yəni ki belə deyək də ə, 1345-i vuraram 6-ya. Alt alta yazaq da. 45-i 6-ya vurmuş olsaq, eləcək 180, o da 90 270 etmiş 70 oldu. 70-i yazdım, 2 qaldı. 13-ü də 6-ya vuranda 78, o da 2 80 etmiş oldu. Oldu necə? 8070. Bir də baxaq. Altı və 100, altı və ə, düzdü, altı və 3-ün 2 yadda idi. Düzdür, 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 düzdü, hər şey düz olmuş oldu sözə şəh hesab edirəm bəs üstünə 1 gəlsək bərabər olacaq nəyə? a^ 1889-a. Yəni a-nın ən kiçik qiyməti yəni bundan 1 vahid böyükdür. Burdan da eee üstünə 1 gəlmiş oluruqsa, tamam. Mən yazdım mən. Yəni ki a^ gəl, burda təzədən yazaq. a^ 1889 bərabərdir. Bunun üstünə 1 gəldikdə nə يصيرəcək? 8071 71 oldu. Və məhsul toplamı tapmaq üçün, a-nın qiymətini tapmaq üçün deyirəm 8071-dən 1889 çıxmış olaraq. Təhrikli rəslinə baxıram, 71-dən 889-u çıxa bilmirəm. 1071-dən çıxıram. Burada qalıb 11, o da 100, 111, 111, bu da 71. Elə də nəçə? 182. 182. Burda nə çıqmış oldu? E, 8-dən 1in vermişdik, qaldı 7. 7-dən də 1 çıxdı, qaldı nə isə 6 qalmış oldu. Oldu nə isə 6182 etmiş oldu. Bu qədər yəqin ki, şey hesablama zamanı sifah hesab olub, səhv etməmişəm. Bir də diqqətlə izləyirsiniz. Bir çoxunuz bəlkə də deyirsiniz, müəllim, siz necə hesablayırsınız? Nə edirsiz? E, diqqətli olun. Mən məhzul toplanan A-nı yazdım. A-nı hardan gətirdim? 1345-i vurdum 6-ya. Aldım ki 8070 eləyir. A-nın da 1889-la olan cəmi bu hasildən böyükdür. Ən azı 1 vahid böyükdür. Yəni məndən də ən kiçik qiymətini soruşursa, məni nə mələb? Ən azı, yəni üstünə 1 gəlməliyəm ki, tapmalıyam ki a üstəcə 189 nəyə bərabərdir? Ona görə də məçhul toplanan a-nı tapdım. Cəmdən məlum toplananı çıxdım və ə, tapmış oldum ki, a-nın qiyməti 6182-dir. Əlbəttə, ə, biraz özüm də düşünürəm ki, bəlkə də qaranlıq izahlar edirəm. Daha aydın izahlar üçün, daha gözəl izahlar üçün aşağıda qeyd olunmuş nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu qədər, keçək 10-cu sonuncusuna. Bəyənməyi və kanala abunə olmağı unutmayın, çünki bu çox vacibdir. Videoların davamın gəlməsi üçün Çox vacibdir. Baxış sayının çox olması lazımdır. Baxış sayı çox aşağıdır, bunu biləsiniz. Düzdür, e, biraz geridə izahlar da etmiş ola bilərəm. Baxış sayı aşağı olarsa, video izahların davamının gəlməsi mümkün olmayacaq. Bunu əvvəlcədən sizə bildirim. Bunun üçün isə sadəcə bəyənməyiniz və ətrafınızdakılarla paylaşmağınız lazımdır. Bunun üçün də xüsusi olaraq hər birinizə təşəkkürümü bildirirəm. Yazılışı 2305 kartlarının yanaşı qoyduqda alınan ən böyük və ən kiçik ədədi müəyyən edin. Bu ədədlərin cəminin 5 minini tapın. İlk öncə biz bu ədədlərin ən böyüğünü və ən kiçikini müəyyənləşdirəcək. Ən böyüğünü yazmaq istəyirəmsə ən böyük rəqəmi ən böyük mərtəbə yazaram. 5320. Ən kiçikini yazmaq istəyirəmsə 0-la başlayanı yazardım, amma 0-la başlayan ədəd yoxdur axı. O zaman 0-dan sonraki rəqəmlə yerini dəyişirəm. 2035. Bunların cəmi lazımdır. Cəmi 20 ilə 35 elədi 55. 53 ilə 20 elədi nəcis 73. 7355 cavabını almış olduq. Bunun da nəyin istəyir? 5000-ni istəyir. Vuraram bunu 5-ə. 55-i 5-ə vurduqda elədi 275. 75-i yazdım, 2 qaldı. 73-ü vurdum 5-ə elədi 365. 365, o da 2 300 60 7 yerləşdirdim bir tərəf. 36775 cavabın almış oldum. Bu əlbəttə şifahi hesablama olmuş oldu. Diqqətli olarsınız köçürməyinizi əsla və əsla istəmirəm. Bəlkə də 36775 deyil. Məncə elədir amma siz diqqətli olun. Bildirirəm ki, bəzən özüm yanlışlıqlar edirəm ki, diqqətli olmağınızı istəyirəm. Köçürməyinizi istəmirəm. Köçürmə ən böyük tərəkatdır. Bundan böyük fərqət yoxdur. Diqqətlə izləyin, çünki bu sizin üçün faydalı olsun desəsiniz üçün izahlar edirəm. Hələlik sağ olun, növbəti videoda görüşmək ümidinə.